Dəyərli izləyicilərimiz, axşamınız xeyir olsun. Bu gün sizə Binə qəsəbəsi, Binə Sofod arasında bir dənə yaşayışlı ev çıxartmış satışa dəyərli izləyicilərimiz. Evimiz çox gözəl bir səliqəli evdir. 3 otaq, koridor sistemli evdir. Bax görürsünüz, baba, baba, bu evimizdir dəyərli izləyicilərimiz. Yəni evimiz 2 sot torpaq sahəsində yerləşir. Bax bu bir yataq otağıdır. Bu evimizin ikinci bir yataq otağıdır. Bu da evimizin hamam tualetidir, sanitar qovşağıdır. Bu da evimizin xunasıdır. Baba, baba, görürsə, səliqəli ev istəyənlərin nəzərinə. Buyurun, gəlin alın da. Evimiz düz 218 nömrə məktəbin arxasında yerləşir. Həyəti 2 sotdur. Bax, görürsən, 2 sotdan biraz az olar. Amma bax, həyət tam metlaqlı. Bax, görürsünüz, evin çöl görünüşü. Qazı, işığı, suyu, Azərsu dövlət suyu nə kimi var. Dəyərli izləyicilər, bax bu gördüyünüz yaşayışlı evimizin qiyməti 58 minə deyilir. Reallıq olsa, azmaz da olsa razılaşmaq olar. Çünki evimiz təcili satılır. Sağ olun.